Hazır mısın? Yüzlerin sayını artırın. Mütlek şekilde bu lazımdır. Bütün hamı, esas, esas problemlerden biri budur yani. Bütün maliyyə məsələsidir, nə bilim, digər məsələ, iqtisadi məsələlərdir, rayonlara getmək məsələsidir. Bunları həll eləməyin bir yolu ancaq üzvləri artırmaqda keçir. Hədə yaxşı PR dapan. Gəl Danış Sosial Təşəbbüs Komandası 5 dekabr 2018-ci il tarixindən fəaliyyət göstərir. Komanda tərəfindən sosial layihələr, müxtəlif mövzularda seminar və təlimlər, danışıq klubları, film nümayişləri həyata keçirilir. İlk olaraq Bakı ilə başladıq. İndi isə həm Bakıda, həm bölgələrdə həmin sosial layihələr həyata keçirilir ki, həftəlik seminarlar, təlimlər, film nümayişləri, kitab müzakirələri, film terapiyaları, danışıq klubları keçiririk. Bununla bərabər rayonlara səfərlərimiz olur. Azərbaycanın dörd bir tərəfində getməyi planlaşdırırıq ki, həm ehtiyacı olan ailələrə maddi, ərzaq, geyim cəhətdən yardım edəyək, həm də orada məktəblərdən icazə ala biləcəyimiz təqdirdə 9-11-ci sinif şagirdlərinə düzgün ixtisas seçim mövzusunda seminar keçirək. Məktəb şagirdlərinə uşaq nağılları, bədii ədəbiyyat nümunələri, məktəb ləvazimətləri bağışlayaq. Bir də rayondakı gənclərlə görüşüb, onlarla da ictimai, siyasi, sosial, fəlsəfi mövzularda, həm də psixoloji mövzularda müəyyən seminar, təlimlər keçirək. Gəl Danış layihəsi çərçivəsində bugünə kimi 40 təlim və seminar keçirilib. Əsasən bütün tədbirlərimiz ödənişsiz həyata keçirilir. Sosial təşəbbüs komandası olduğu üçün hər kəsin 30, 50, 100, 200 manat ödəyərək getdiyi və bir çox professional təlimçinin keçirdiyi təlimləri biz ödənişsiz olaraq keçiririk ki, insanlar heç bir pul ödəmədən gəlib iştirak edə bilsinlər və bir şəkildə nələrsə öyrənib mariflənsinlər. Rayon səfərlərimiz çox əhəmiyyətlidir bizim üçün. Bugünə qədər Neftçalar rayonuna, Əsənabad kəndi, Zaqatala rayonuna, 5 kəndinə, Quba rayonuna, Nüqədi kəndinə və 2 dəfə də Marnel rayonu, İlmazlı kəndlərinə səfər eləmişik və 2000-ə yaxın kitab aparmışıq özümüzlə bərabər və dediyim kimi ailələrə də yardım eləmişik. Bizim əsas nəzərdə tutduğumuz gənclərin mariflənməsi seminarlarda, təlimlərdə də onları öyrədə bilməkdir. Hal-hazırda çalışmalarımız davam edir, önümüzdə də yeni səfərlərimiz var. Qulab deyək ki, yığdı bir dəfə, iki dəfə, hara kimi olacaq? Öz insanlarla fikirək. Bizə məsələn, iki dənə səfərə çıxmaqsın. Rayonlarda müəyyən problemlər olur açıqcası. Rayonlara gedəndə xüsusilə bizim geyim tərzi məsələsi yerli əhali tərəfindən böyük maraqla, hətta bəzi hallarda xüsusi iradlarla qarşılanır. Ailələrlə bizim əsas istəyimiz gedib onlarla danışmaqdır. Məsələn, intihar məsələləri olur. Bu intiharın qarşısını necə ala bilərik? Niyə insanlar, niyə gənclər intihar edir? Ailə, valideyn, övladlar arasındakı münasibətlər əslində necə olmalıdır? Və onların övladlarına qarşı münasibətlərini öyrənmək məsələsi. Bunu da biz gedib belə adi hər hansı bir evə girib anında bu sualı verə bilmərik təbii ki. Ona görə də dediyim kimi müəyyən həm də yardımlar edərək, həm də gedib onlarla səmimi söhbətlər edərək hansısa formada onların problemlərini həll etməyə çalışırıq. Müəyyən fasilələrlə xeyriyyə yarmarkaları və konsertlər də keçiririk. Ümid edirəm ki, vətəndaş cəmiyyəti və Azərbaycanda yeniliklərin yaranmasını istəyən insanlar da bizim komandamıza gördüyümüz işlərə dəstək olarlar.